Ağıllı Bala kanalı təqdim edir. Əlifbanı öyrənirəm. Ç hərfi. Ç. Çəpərdən aşdı çəpiş. Dağa dırmaşdı çəpiş. Anasını itircək, yolunu çaşdı çəpiş. Böyük Ç, kiçik Ç. Dostlar, gəlin indi Ç səsi ilə başlayan sözləri deyək. Çiçək, çuğundur, çəyirtkə. Dostlar, bu şəkillər hansı səslə başlayır? Əziz dostum, bugün səninlə Ç hərfini öyrəndik. Növbəti hərfləri də birlikdə öyrənmək istəyirsənsə, bizi izləməyə davam et.